Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Xocavənd rayonundan görüntülər yayımlayıb. Bu dəvəki video material Azıq mağarasından bəhs edib. Qarabağda atəşin dayandırılmasına nəzarəti və monitoringi həyata keçirən Rusiya sülh məramlılarının müşahidə postları istehkam blok postları ilə təchiz edilir. Bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyi məlumatı yayıb. Qeyd edilib ki, blokpostlar atıcı silahlardan və qəlpələrdən müdafiə, həmçinin ərazinin müşahidəsinin aparılması üçün nəzərdə tutulub. Rus sülh məramlıları Ermənistan ərazisindən Dağlıq Qarabağa yola salınan növbəti kərvanı müşahidə ediblər. Bu barədə Rusiya Federasiyasının Müdafiə Nazirliyi məlumatı yayıb. Bildirilib ki, son 24 saat ərzində 100-ə yaxın, ümumilikdə isə 47.287 nəfər İrəvandan Xankəndinə qaytarılıb. Bəstəkar, əməkdar incəsənət xadimi Nailə Mirməmmədli vəfat edib. Bu barədə Bakı Dövlət Universitetinin mətbuat xidmətinin rəhbəri Günel Orucəliyeva bildirib. O qeyd edib ki, Bakı Dövlət Universitetinin Mədəniyyət Yaradıcılıq Mərkəzinin direktoru olan 59 yaşlı Nailə Mirməmmədli bugün vəfat edib. Bəstəkarın ölüm səbəbi hələ ki məlum deyil.